Rusiya-Azərbaycan Gənclər Təşkilatının fəaliyyəti bütün Rusiya Federasiyasında hiss olunmaqdadır. Lipetsk vilayətindəki Azərbaycan gəncliyi də şəhərin, vilayətin sosial, mədəni, siyasi həyatında yaxından iştirak etməkdədir. Bugünkü mövzu, bugünkü konferans həm vilayət, həm də ümumiyyətlə Rusiya Federasiyası üçün aktual məsələlərdəndir. Müasirlik və İslam. Rusiyanın Lipetsk vilayətində İslam və müasirlik adlı elmi praktiki konferans keçirilib. Elmi konferansda təkcə yerli Azərbaycan diasporu deyil, həm də şəhər rəhbərliyinin əməkdaşları, dini icmaların xadimləri, digər regionlar və paytaxt Moskvadan olan nümayəndələr iştirak edib. Ümumrusiya-Azərbaycan Kongresinin və Azərbaycan-Rusiya Gənclər Təşkilatının Lipetsk vilayəti üzrə nümayəndəliyi tərəfindən təşkil olunan tədbiri giriş sözü ilə açan Gənclər Təşkilatının rəhbəri Qəşəng Abbasova konfransın mahiyyətinin və bugünkü gün üçün əhəmiyyətini vurguladı. Мы первый раз организуем такого рода мероприятие, конференция «Ислам и современность». Большую, конечно, роль играет то, что нам помогли очень хорошие люди. Мы рады, что люди пришли, люди интересуются. И самой основной, наверное, целью данной конференции является то, что мы хотим избежать тех конфликтов, которые могут возникнуть в регионе на межконфессиональной основе. Çıxış edən Vaqif Hüseynov və Yerli Müsəlman Təşkilatının rəhbəri Hüseyn Qurbanov İslam tarixindən danışaraq İslamın dünya üçün əhəmiyyətini qeyd etdilər. Vaqif Hüseynov bildirdi ki, hazırda vilayətdə məscid yoxdur və bu yöndə həm Azərbaycanlılar, həm də digər müsəlmanlar fəaliyyət göstərirlər. Я был в штабе по выборам губернатора. И на одном из заседаний штаба я поднял вопрос, что вот мусульмане просят мечеть. На что губернатор дал согласие. Мы в ближайшее время обратимся письмом, выделена будет площадка, и тогда с помощью Аллаха начнем строить. Azərbaycan Mədəniyyətinin İnkişaf və İntibah Fondunun rəhbəri Şəmil Tağıyev və Varoniş vilayətində Gənclər Təşkilatının sədri Kniyaz Saciyev isə İslam dünyasında olan təriqətlər və İslam coğrafiyasından danışdılar. Elmi konferansda İslamda qadın mövzusuna da toxunuldu. Çıxış edən Tatyana Qurbanova qadının İslam dünyasında müqəddəsliyini bildirdi. Tədbir daha sonra gəncləri maraqlandıran sualların cavablandırılması ilə davam etdirildi. Sonda Azərbaycan-Rusiya Gənclər Təşkilatının Lipetsk vilayəti üzrə nümayəndəliyi tərəfindən elmi konferansda iştirakına və təşkilatçılığına görə yerli diaspor təşkilatının nümayəndələri, tədbirdə iştirak edən qonaqlar, fəxri diplomlar və hədiyələrə layiq görüldü. Azərbaycanska молодёжь Липецкой области на месте не стоит. То есть они постоянно ищут что-то новое, чтобы сделать, показать, преподнести. Недавно они проводили огромное мероприятие в администрации города, то есть достаточно успешно.